Azərbaycan ordusunun hərbi qulluqçusu vəfat edib. Bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Dekabr ayının 10-da saat 16:55-də Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qazax əlahiddə sərhəd diviziyasında silahla davranış qaydalarının pozulması nəticəsində müddətli həqiqi hərbi xidmət qulluqçusu 2003-cü il təvəllüdlü Əsgər Əliyev Məhəmməd Məhərrəm oğlu aldığı güllə yarasından vəfat etmişdi. Baş vermiş hadisənin araşdırılması məqsədi ilə Dövlət Sərhəd Xidməti rəisinin göstərişi ilə sərhəd qoşunlarının komandanı hadisə yerinə izam olunub. Faktla bağlı prokurorluq orqanları ilə birgə araşdırma işləri aparılır. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi vəfat etmiş hərbi qulluqçunun yaxınlarına dərin hüznlə başsağlığı verir.